Azərbaycanda polis bıçaqlanıb. Daxili İşlər Nazirliyi Biləsuvar rayonu ərazisində polis əməkdaşının bıçaqlanması ilə bağlı məlumat yayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, iyulun 30-da Biləsuvar rayonu ərazisindəki 3 saylı qəsəbədə Cəbrayıl rayonunun Böyük Mərcanlı kənd sakini Sərvan Yaqubov sərxoş vəziyyətdə xuliqanlıq hərəkətləri törədərkən Cəbrayıl rayon polis şöbəsinin polis nəfəri, polis serjantı Qurban Qurbanova müqavimət göstərib və ona bıçaqla xəsarət yetirib. Sərvan Yaqubov saxlanılıb.